sürüşmə üzərində mütəmadi olaraq monitorinq aparılır. Bizim qərargahın üzvləri tərəfindən saat 18 olan məlumatı nəzər çatdırıram ki, sürüşmə kütləsi üzərində ciddi dəyişiklik baş verməyib, lakin kütlə üzərində olan asılı vəziyyətdə qalmış suxur qırıntıları, yamaz boyun hərəkəti müşahidə olunur. Hal-hazırda ancaq sürüşmənin geoloji həyatı haqqında, eyni zamanda sürüşmənin dinamikası haqqında tədqiqatlar aparılır.